Bu sualda demə 61 dəfə 8 rəqəmdən istifadə olunub. 1-dən 100-ə qədər hər rəqəmdən 20 dənədir. 100-dən 200-ə qədər də 200-ə qədər də 20 dənə. Diqqətli olmaq lazımdır ki, hansı rəqəmi soruşur? 8 rəqəmi soruşur. 200-dən 300-ə kimi yenə 20 dənə. İndi burada baxırıq ki, 23 dənə 60 verir. Amma bizə deyir 61 dənə, 61 dəfə 8 rəqəmdən. Yəni o növbəti 1 də olacaq neçə? 300 saymışıq. Olacaq 308. 8 rəqəmdən söhbət gedir. 308. Bu kitabın səhifəsi 308. Amma bizə deyir ki, ən böyük qiyməti ilə ən kiçik qiymətinin fərqini tap. Ən böyük, ən kiçik qiyməti 308-dir. Bax bu 308 ən kiçik qiymətdir. Ən böyük tapmaq üçün isə növbəti 8-ə satmamış. Yəni 318 yox 317. 318 desək 62 dəfə istifadə olunur. 317 olacaq ən böyük. Fərqi tapmaq üçün də böyükdən kiçiyi çıxsaq 317-dən 308-ə çıxsaq eləyəcək bizdə 9, yəni A variantı.